herkese Allah'ın salam olsun. Bugün ben sizinle birlikte bu cürə kıtır kıtır qazmaqlı, içi vitaminlerle dolu olan, gözelliğiyle göz oxşayan özbek plovunun hazırlanmasını təqdim edeceğim. İndi isə keçək ərzaqlara ve ne cür hazırladığımı təqdim edək. İki ədəd köç və iki ədəd kartuşkanı doğrayın. Köçlərimizi doğrayan kimi qaynayan suyumuzun içərisinə əlavə edirik. Köçlər biraz geç pişir, düyü ilə birlikdə atsaq. Köçlərin pişməyini gözlədikdə bu səfər düyülərimiz əzilə bilər. Suyumuz da artıq qaynayır. Bu zaman mən bu suya 9 çay qaşığı duz əlavə edirəm. Sizə bəlkə də qulaq asarkən bu çox duzlu olacaqmış kimi gələ bilər. Amma yox, yəni duz suda qalır. Düyüyə keçmir. Yəni çox o qədər də duzlu olmur. Karıştırıram ve gedib pişmiş olan toyuğum ile kartuşkanı da doğrayıram. Kartuşkadan əlavə olaraq bir ədəd şirin bibarı doğramışıq. Konserva halında olan məkəmiz ki, bunun mövsümündə mən özüm konservalaşdırmışdım. Və bir qədər doğranmış petruşkamız. Bunları qoyuruq bir kənara. Və düyümüz, 4 stəkan düyümüz var. Mən artıq bu düyüləri yumuşam. Onu da qeyd edim ki, düyüləri əvvəlcədən mən islatmıram. Mənim fikrimcə düyü əvvəlcədən isladılmamalıdır. Çünki düyü suda nə qədər qalırsa, o qədər də əl vurarkən tez qırılır. Bəli, belə bir inanc vardır ki, düyünü islatdıqda daha çox şişir, daha geniş olur. Amma mənim fikrimcə də mənim sınadığım yeməklərimdə sınamağımla da onu deyə bilirəm ki, düyünü islatdıqda pişirdikdə düzdür, dəndən olur. Amma belə fikrim nə qədər düz olacaq bilmirəm. Əprimiş dəndən olur. Amma bu şəkildə heç suda saxlamadan birbaşa qaynar suyun içərisinə atıb pişirdikdə isə elə əprimiş dəndən olmur. Tamamilə dəndən halıdır. Bir qarışdırıb baxırıq düyümüz pişib yoxsa hələ yox. Bir dənəsini götürürük bu şəkildə və dırnağımız ilə qırırıq. Yumuşalıb amma tam hələ hazır deyil. Biraz daha pişir. Düyümüzü bir də yoxlayırıq. Artıq tamamilə pişibdir. Bərtlik yoxdur. Bu zaman məkəmizi əlavə edirik içərisinə. Və doğramış olduğumuz petruşkalarımızı. Qazımızın altını söndürürük, qarışdırırıq və süzürük. Thank you.
ədəd lavaş əlavə etdim. Qazmaqlı olmağını istəyirəm. Əgər siz toyuq əti də qoya bilərsiniz. Kartoşkanı da halqa-halqa edib qoya bilərsiniz. Və yaxud da ət qaynadıb qoya bilərsiniz. Bu sizin öz zövqünüzə qalsın. Daha sonra isə hazırlamış olduğumuz içi tökülük lavaşımızın üzərinə. Qabımızı heç vaxt silkələməyək, stola vurmayaq. Çünki düyün nə təri formada düşübsə, aralarında hansı boşluqlar qalıbsa, o formada da dəm almağı daha yaxşıdır. Həç təqdirdə biz bunu silkələdikdə və yaxud da stola vurduqda, düyülər bir-bir üst-üstə oturmuş şəkildə olacaq və bu da hava almağına mane olacaq. Düyümüzün üzərinə biraz sarı köçə əlavə edirəm. Və daha sonra isə yağ. Daha sonra isə üzərini bu cürə aş qapaqlarına qoymaq üçün qapaqlıqlar vardı, papaqlar vardı. Onlar ilə bərt-bərt örtüb, qazın üzərində qalın bir dəmirin üzərinə qoyaraq həzin xodda dəmləyirik. Aşımız hazırdır. Sizlər də bu şəkildə hazırlayıb nuş edə bilərsiniz. Məni izlədiyiniz üçün sağ olun. Allah amanında qalın. Göz haqqınızı halal edin.